İnsanlar peşələrindən ya yaşadıkları yerdən asılı olaraq ömürlərinin təxminən 80-90%-ını binalarda, yəni qapalı yerlərdə, evlərində, ofislərdə keçirir və binalarda hər bir fəaliyyətimiz üçün enerji istehlak olunur. Ümumiyyətlə, binalar və bina sektoru qlobal enerji istehlakının 38%-ını və qalıq yanacaqların yandırılması səbəbindən birbaşa ya dolayı karbon emissiyalarının 39%-ını təşkil edir. Binalarda istifadə olunan enerji, bina sakinlərinin sağlamlığı, rahatlığı, termal ya vizual rahatlığını təmin edən xidmətlərlə əlaqədardır. Yəni, bu enerji istilik, soyutma, işıqlandırma, elektrik cihazlarının işləməsi üçün istifadə olunan enerjidir. Azərbaycanda binalar ölkənin ümumi enerjisinin istehlakının böyük bir hissəsini təşkil edir, xüsusilə yaşayış binaları. Ölkədə son enerji istehlakı, illik enerji istehlakının 35%-ını yaşayış binaları təşkil edir və bu göstəricidə artır son illərdə. Azərbaycanda yeni inşa olunan binaların son 10 illikdə keçmiş ötəki 10 illiyə nisbətən 86% artmışdır və keçən 2020-ci ildə işğaldan azad olunan ərazilərdə də yeni tikililərin çoxalması səbəbindən binaların enerji istehlakının payı daha da çoxalacaq. Bu məsələ daha da önəmli olacaq və bu səbəbdən də enerji səmərəliliyi ilə enerji qənaəti daha çox diqqət yetirilməlidir. Binaların enerji istehlakına keçən ildə COVID-19 böhranı da böyük təsir göstərmişdi. Yəni, təbii ki, yaşayış və ofis binalarının istehlakında da dəyişikliklər olmuşdu və keçən ildə bir neçə meyllər müşahidə olunub. Məsələn, insanların sosial məsafə tələbatından, evlərində işləmək tələbindən, səbəbindən enerji istehlakı yaşayış binalarda daha çox almışdı və ictimai ofis binalarında azalmışdır. Amma Beynəlxalq Enerji Agentliyinə əsasən bu enerji balansı saxlanılmamışdı və hətta bəzi göstəricilərə görə binaların ümumi qlobal enerji istehlakında payı da bir az da artmışdır. Bu nədən ola bilər? Çünki bəzi daha enerji intensiv fəaliyyətlərin istifadəsi artmışdır. Məsələn, xəstəxanalarda daha enerji intensiv fəaliyyətlər artmışdı, enerji tələb edən fəaliyyətlər artmışdı. Hətta ofis binalarında boş olmağına baxmayaraq, bəzi ofis və ictimai binalarda sistemlər, yəni işıqlandırma, soyutma sistemləri, kompüter serverləri də hələ işlək vəziyyətdə qalırdı və təbii ki, enerji istehlak edirdi. Deməli, binaların enerji effektivliyi göstəricilərindən biri enerji intensivliyi, yəni kvadrat metrəyə düşən enerji istehlakıdır. Bu göstərici də ümumi dünyada Beynəlxalq Enerji Agentliyinə görə əsasən enerji intensivliyi 25% azalmışdır. Amma ümumi tikilən binalar, yeni tikilən binaların sahəsi son 10 illikdə 65% artmışdır və bu da yenə də binaların ümumi enerji istehlakında payının artmasını göstərir. Enerji intensivliyi göstəricisi Azərbaycanda təxminən 1000 kilovat-saat kimidir. Bu da çox yüksək göstəricidir. Yəni, əksər inkişaf etmiş Avropa ölkələrindən daha yüksəkdir. Məsələn, Fransada, Almaniyada, İtaliyada bu göstərici 250-300-dür və Azərbaycanda binaların enerji səmərəliliyi oxşar iqlimə malik olan, yəni eyni coğrafi genişlikdə yerləşən Avropa ölkələrinə eyni səviyyədə olsa enerji səmərəliliyi, onda Azərbaycanda yaşayış binaların enerji istehlakını təxminən 45-50% azaltmaq olar. Bu da ölkənin ümumi enerji istehlakının 20%-ini təşkil edir.
binaların enerji effektivliyini artırmaq üçün və enerji istehlakını azaltmaq üçün bir neçə yol var və bir neçə faktorlara toxunmaq lazımdır. İlk öncə, məsələn, layihələndirmə prosesinə baxsaq, normal layihələndirmə prosesi bir xətti yolu izləyir. Memarlıq layihələndirməsi dizaynı, sonra sistemlərin dizaynı, bina sistemlərinin və tikinti. Və bu prosesdə memarlar, sistem mühəndisləri, tikinti menecerləri arasında kifayət qədər kommunikasiya, yəni ünsiyyət çatışmamazlığından səhv dizayn qərarları qəbul oluna bilər. Bu binanın sonunda, yəni binanın performansına və sakinlərinin rahatlığına, sağlamlığına təsir göstərə bilər və təbii ki, enerji istehlakının artmasına da gətirib çıxarda bilər. Ona görə daha inteqrasiya olunmuş layihələndirmə prosesini tətbiq olunduqda memarlarla, mühəndislərlə bərabər çalışacaq bir enerji eksperti lazımdır. Bu enerji eksperti hansı ki, binanın həm dizaynının, həm sistemlərinin təkmilləşdirilməsinə dair tövsiyələr verəcək, daha optimal qərarlar qəbul etməyinə kömək edəcək və sonunda da binanın həm performansına, həm enerji istehlakına müsbət təsir göstərəcək. Amma bu layihələndirmə prosesi tətbiq olunsa da, binanın enerji istehlakını azaltmağına kifayət deyil. Çünki binanın artıq layihələndirməsində enerji istehlakını nəzərə almaq lazımdır. Və belə bir metod var, enerji hierarxiyası. Bu bir prioritetlər siyahısı anlayışıdır. Yəni ilk addımda binanın enerji tələbatını azaltmaq, yəni müvafiq dizaynla, passiv dizayn məsələn strategiyalarını tətbiq etməklə binanın enerji tələbatını azaltmaq, sonra daha enerji effektiv sistemlər istifadə etmək və sonunda bərpa olunan enerji mənbələrini istifadə edərək artıq lazım olan enerjini təmin etməkdir. Və bunun ilk addımı binanın düzgün layihələndirməsi, yəni dizaynıdır. Müvafiq dizaynla insanların daxili mühitini daha rahat, termal və vizual rahatlığını təmin etmək üçün aktiv enerji sistemlərini azaltmaq və enerji istehlakını azaltmaq olar. Binalarda enerji istehlakını azaltmaq üçün, daha enerji effektiv olmağını təmin etmək üçün bir daha önəmli bir məqam da var. Bu da normativlər və standartlardır. Bir çox ölkələrdə enerjiyə qənaət ölkələrin milli enerji siyasətinin önəmli bir hissəsini təşkil edir və standartlar yeni tikilən binaların daha enerji effektiv, daha düzgün performansını təmin etmək üçün sübut olunmuş bir üsuldur. Məsələn, Avropada enerji səmərəliyinə böyük bir əhəmiyyət verilir. Binalarda əhalinin enerji istehlakının 50-60%-ını istilik sistemləri təşkil edir. Bu səbəbdən də binalarda istilik, binaların xarici zərfinə, yəni konstruksiyasının istiliyi itirməməsinə görə ciddi standartlar tətbiq olunur. O yeni tikililər də standartlara görə tikilir və hətta tikilmiş binalar da o standartlara uyğunlaşdırılır. Azərbaycanda da yaşayış binalarının enerji səmərəliliyinin və o enerji intensivliyinin, yəni dediyimiz kimi kvadrat metrəsinə düşən enerji istifadəsinin Avropa ölkələrinə nisbətən yüksək olması səbəblərindən biri normativlərin, bu standartların olmaması və yaxud o standartlar köhnə zamandan, sovet vaxtından qalmış standartlardır. Bəziləri Azərbaycan iqliminə, iqlim şəraitinə uyğun olmamış və yaxud yeni texnologiyalara görə yenilənməmiş standartlardır. Və problemlərdən də biri odur ki, binanın xarici zərfinin istili itirməməsinə ciddi diqqət yetirilmir. Bu da binanın istili performansına, istili itirməsinə mənfi təsir göstərir. Azərbaycanda bina sektorunun və xüsusilə də yaşayış binalarının enerji istehlakını azaltmaq üçün və ölkənin ümumi enerji
istehlakında payını azaltmaq üçün ilk öncə layihələndirmə prosesi optimallaşdırılmalıdır. Daha inteqrasiya olunmuş layihə prosesi, enerji eksperti daxil olmalıdır bu prosesə. Memarlar və mühəndislərlə bərabər çalışacaq enerji eksperti. Enerji hierarxiyası metodu tətbiq olunmalıdır. Yəni, ilk öncə binanın müvafiq dizaynı ilə enerji tələbatını azaltmağa təmin olunmalıdır, minimuma endirilməlidir və düzgün qanunvericiliyi, normativ və standartlar tətbiq olunmalıdır və yeni tikili binalar, eləcə də mövcud olan binalar bu standartlara uyğunlaşdırılmalıdır. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə dək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.